Rusiya baş nazirinin müavini Aleksey Overçuk iqtisadi əməkdaşlığı üzrə Ermənistan-Rusiya hökumətlərarası komissiyası həmsədrlərinin iclasında mühüm məlumatlar açıqlayıb. Onun sözlərinə görə bu ilin sonuna dək İrəvanla Moskva arasında ticarət dövriyyəsinin həcmi 14 milyard dollardan 16 milyard dollara çatması planlaşdırılır. Bununla birgə tərəflər sənaye, energetika, nəqliyyat, logistika, maliyyə və investisiya sahələrində birgə layihələr həyata keçirməyi nəzərdə tutur. Bir müddətdir ki, Paşinyan hökuməti ilə Kreml arasında soyuq münasibətlərin qabarıq şəkildə büruzə verməsi fonunda Overçukun açıqlamaları diqqət çəkir. Xüsusilə də səsləndirdiyi rəqəmlər. Bu da onu deməyə əsas verir ki, Rusiya ilə Ermənistan arasındakı fikir ayrılıqları diqqət yayındırmağa hesablanan siyasi şoudur. Hər iki tərəf beynəlxalq ictimaiyyəti böhrana inandırmaqla əslində gizli-gizli münasibətlərin strateji dərinliyini artırıblar. Bugün Cənubi Qafqazda yeganə tam müstəqil və həm iqtisadi, həm siyasi cəhətdən suveren dövlət Azərbaycandır. İmperialist niyyəti olan böyük güclər üçün isə suveren dövlətlər o qədər də əlverişli sayılmır. O cümlədən də bölgədə özünün birmənalı şəkildə iqtisadi, siyasi suverenliyini itirmiş Ermənistan marionetə çevrilmək üçün ən uyğun dövlət. Baxmayaraq ki, Ermənistan Rusiyaya bir qayda olaraq arxa çevirib son dövrlər, amma Rusiya o sanksiyalar altında əzildiyi bir vaxtda Ermənistan üzərindən bu və digər şəkildə ticarətini həyata keçirir və bu Ermənistan iqtisadiyyatında birbaşa təsirini göstərir. Ermənistanın Rusiyanı sanksiyalardan qoruması hesabına zənginləşməsi İrəvana qərbdən silah alışının həcmini artırmağa zəmin olub. Yəni Moskva Paşinyan administrasiyasına pul qazanmaq imkanı yaradır. Avropa isə göz yummağa üstünlük verir. Hətta İrəvana təkcə silah satmır, həm də aktiv maliyyə yardımı göstərir. Nümunədir ki, Avropa İttifaqı Ermənistana rəsmi olaraq infrastrukturun inkişafı, rəqəmsallaşma, iqlim layihələri, nəqliyyat və demokratik islahatlar üçün 2,6 milyard avro ayırıb. Qərb bir tərəfdən bir sıra Avropa dövlətlərinin hazırki çətin durumunda, hətta onların enerji böhranı yaşamaq ehtimal olduğu bir dövrdə onların Rusiya ilə bağlarına, müqavilələrinə maneçilik törətmək, bütövlükdə Rusiyanın əlaqələrini qırmağa çalışdığı bir vaxtda Ermənistanın Rusiya ilə artan iqtisadi əlaqələri, xüsusən sanksiyalar dövründə dəyişən bu statistika qərbi narahat etmir. Yardımlarını artırmaqda, məsələn, Amerika Birləşmiş Ştatlarının Beynəlxalq İnkişaf Agentliyi Rusiya-Ermənistan münasibətlərinin hazırki iqtisadi səviyyəsinə, artan iqtisadi səviyyəsinə baxmayaraq, o da yardımlarını iki dəfə artırır. Bütün bunlar ikili standartdan xəbər verir və təbii ki, bunlar narahat edicidir. Rusiya ilə qərb arasında Ermənistan oğlunları mübarizə getir. Qərbin sadəcə olaraq üstünlüyü ondan ibarətdir ki, Ermənistanda qərb yönümlü bir hakimiyyət var və bu bütövlükdə erməni cəmiyyətinin özünün də Rusiya ilə bağlı narazılıqları imkan verir ki, qərb daha güclü şəkildə prosesə müdaxilə edə bilsin, Ermənistanda daha güclü şəkildə təmsil oluna bilsin. Birləşmiş Ştatlar, Rusiya və Fransa, yəni ATƏT-in Minsk qrupunun hər üç həmsədrinin Ermənistana qarşı belə hörmətli münasibəti təəccüblü deyil. Bu ölkələr ənənəvi olaraq İrəvanı dəstəkləyiblər. Çünki onların regionda mövcudluğunu saxlamaq üçün Ermənistan adlı layihəyə ehtiyacı var. Rusiya-Ermənistan münasibətləri yalnız Rusiya ilə Ermənistanın məsələsidir. Amma bir şərtlə ki, bu ölkəmizin maraqlarına və təhlükəsizliyinə toxunmasın.